Allah sizə bərəkət versin. Bayaqki sualınıza qayıdıram. Necə oldu ki, Osman radiyallahu anhu qətlə yetirildi? Osmanın radiyallahu anhu xilafəti dövründə İslam torpaqları genişləndi. Bu zaman bəzi insanlar İslamı zahirdə qəbul edib, içdən fitnə yaymağa başladılar. Məsələn, Yahudi olan Abdullah ibn Səba kimi şəxslər İslamı qəbul etmiş kimi göründülər. Onlar səhabələrdən uzaq, səhabələrin olmadığı ucqar bölgələrə getdilər və orada xavaric fikirlərini yaymağa başladılar. Onlar nə etdilər? Onların başçısı Abdullah ibn Səbanın dediyi kimi, arxadan rəhbərləri tənqid edin, yaxşılığı əmr edib pislikdən çəkindirməyi önə çıxarın ki, insanların rəğbətini qazanasınız. Bu, bugünə qədər davam edən bir qaydadır. Əgər insanların rəğbətini qazanmaq istəyirsənsə, rəhbərləri tənqid et. Əgər insanların rəğbətini qazanmaq istəyirsənsə, özünü dinin qeyrətini çəkirmiş kimi göstər. Əgər insanların rəğbətini qazanmaq istəyirsənsə, fikrini yaxşılığı əmr edib pislikdən çəkindirmək adı ilə təqdim et. Çünki insanlar adətən emosiyalara tabi olurlar və rəhbərlər də ümumiyyətlə bütün insanları razı sala bilməzlər. Çünki rəhbər əsaslara uyğun hərəkət etməli, faydaları nəzərə almalı və dövləti fəsaddan qorumağa çalışmalıdır. Adi insanlar isə daha çox öz gündəlik ehtiyaclarına baxır, çörəyinə, suyuna və digər şeylərə. Onlar daha böyük məsələlərin dəyərini tam anlamır və arxa planda nələrin baş verdiyini bilmirlər. Ona görə deyilir ki, hakim insanların yarısının düşmənidir. Çünki hökm verərkən birinin xeyrinə, digərinin əleyhinə qərar verir və zərər görən tərəf razı qalmır. Beləliklə, bir çox siravi insan rəhbərdən razı olmur, bu da onların hakimiyyətin mahiyyətini anlamamalarından irəli gəlir. Şəriət əsaslarını bilmədiklərinə görə insanlar hələ də rəhbəri tənqid etməyi qəhrəmanlıq hesab edirlər. Rəhbəri tərifləyən və ya Allahın əmrinə zidd olmayan məsələlərdə ona itayəti tövsiyə edən alimlərə isə sultan alimləri, hakimlərin alimləri deyirlər. Subhanallah. Allaha asi olmayan məsələlərdə müsəlman rəhbərə itaəti əmr edənləri təhqir edənlər, əslində Peyğəmbəri sallallahu aleyhi və səlləmi təhqir etmiş olurlar. Bəlkə, inşallah bu mövzuya daha sonra toxunarıq.